Ha, geldim de geldim. Cahangir. O oğlan sağ diye oğlan Cahangir. Ne oğlanı ne oğlan? O da öldürdüğüm oğlan. Değil. Ay yavaş konuş Getirir. eşedirler. Ha, hiç kim yoktu diyen görüm kimi neyse. Ha, o da öldürdüğüm oğlan. Damadın o da gedir. Gedir Cahangir. Ceylan orada hiç kim yoktu. Sen ne danışırsan? O görmürsən sen onu. He dinme hortladı harda öldü gitti sakit dur. Gözüne gör seni. O zibilin tesiridir. Adam yoktu orada Cahangir. Ha, qoy baxım da qardaş kimi deyirsən mən baxıram işim yoxdur axı. Sən nə danışırsan Seyran? Seyran bir özüvə gəl qurban olum. Bu qarabasma verir bu zibil sənə. Eləmə də bu, eləmə də. Ha. Cahangir deli olacağım hemen. Dəlisən də dayı. Başım gedir Cahangir. Yaxşı sakitləş. Heç nə yoxdur. Heç kim yoxdur. Küçük nə danışırsan sən? Yox bir xortladı. Adam yok idi Yox, orada. yox gözüvə görsən qurban olum o zibilin təsirində deyirəm də sənə. Keçəcək indi özüvə gəl biraz. Özüvə gəl asım, özüvə gəl. Yoxdur heç kim bax, heç kim yoxdur. Gözümle gördüm ya. Deyirəm o zibilin təsiridir də, eləmə də bu zibili də. Mən düz eşitdim də. Mənim bu evdə daha sözüm keçmir. Bəs necə bilmişdin? Hı? Biz boşanırıq bu yaxınlarda. Hələ boşanmamışıq. Nə fərqi var ki? Sən bu evdən çıxıb getmisən. Bu da o deməkdir ki, sən burada heç bir şeyə qarışa bilməzsən. Sənə qarışa bilmərəm. Amma onlar burada qalacaq. Dedim ki, yox. Niyə də, niyə? Görmürsən necə peşman olublar? Sizin kimi ağıllı qadın necə inana bilər onlara? Sən sus Fira. Bura bax. Bunu danışıqdı sən gəlindən danışırsan. Hansısa satqın bir qulluqçuya görə, bir sürücüyə görə. Söhbət gəlin məsələsi deyil. Biz burada hamını bağışlamışıq. Nə günahlar bağışlamışıq. Nə olar ki, indi bir dəfə də bunları bağışlayaq? Qalacaqlar burada. Vəssalam. Yox, xəbər. Qalmayacaqlar. Sən mənə açıqdır görün məqsədin nədir? Nədir sənin məqsədin? Ne oldu? Niye ağlıyorsun? Ay bekar kaldık ortalıkta. Ne ben bir müəllim razı olur, ne de o ifrite Fira. Kamer yazık öldürür bir yandan özünü. Yaxşı, sən ağlama. Bir dənə kitabı saxlaya bilməmsən, durub zır-zır ağlayırsan. Ya da ki, ağla. Ağla. Ürəkdən ağla. Niye? Sual vermə də, deyirəm ki, ağla. Xalavın yasında necə ağı deyib ağlayırdın. Bax, elə o cür ağla. Ay, Səma. Ay, Səma, biraz da qaldır. Ay, Səma, belə saxla. Get, gəl. Tez ol, tez ol. Xəbər. Bax, hər şeyi qoyaq bir tərəfə. Axı mən səni öz əlimin içi kimi tanıyıram. Sən heç vaxt belə şeyləri bağışlamazsan. Nə oldu birdən-birə sənə? Yox, sən mənə başa düşmürsən. Başa sal, başa düşək də. Müəllim, xahiş edirəm. Bizə görə dalaşmayın. Biz çıxıb gedərik. Bilirəm, bizim elədiyimiz səhv bağışlanmazdı. Biz öz yediyimiz qaba müəllim,
Siz bizi heç vaxt işçi kimi görməmisiniz. Bir doğmanız, bir qohumunuz kimi görmüsünüz. Mənim sizdən bir xahişim var, müəllim. Xahiş edirəm, bizə halallıq verin. Bizim sizdən başqa heç kimimiz yoxdur. Ben Seyran'dan Nigar'ı öz balam gibi istemişim hemşe. Bilirim diyeceksiniz ki adam öz balasına belirlemez. ama ben düşünürdüm ki Fira doğrudan benim bir şey eleyim. Ona göre istedim. Acıktım Seyran acığına. Açıq müəllim, 5-10 manat pul qazanmaq istəyirdik. Axı bizim də arzularımız var, problemlərimiz var. Siz hər şeyi yaxşı bilirsiniz. Siz hemşe benim için büyük kardeş olmuşsunuz. Ben hiç doğma atamın evinde üzülmeli rahat hissedememişim. Bu ev bana hemşe doğma oğlum. Bağışlayın bizim benim. Bağışlayın bizi. Neyse Latife, ağlama. Hiç ağlamayayım efendim. Hiç ağlamayayım. Yaxşı, yaxşı. Nə? Nə yaxşı dediniz müəllim? Qalırsınız. Ama bir də bir balaca, kiçicik bir səhv eləsəz, mən sizin göz yaşlarınıza baxmayacağım. Yok benim. Yok da sen öyle benim. Hiç vakit. Hiç vakit. Sizə qurban olaram müəllim. Allah sizi bizə çox görməsin. Çox sağ olun. Yaxşı, yaxşı, qutarın, keçin evinizə. Keçin. Sağ ol. Axır ki düzgün qərar verdin. İstədiyin oldu. İndi sən də gedə bilərsən. Başa düşmədim. Qovursan məni. Bəli. Çık get buradan. Bir də gözüm görməsin səni. Otuz ildir bu ev mənimdir. İndi də balalarımın yuvasıdır. Sən məni bu evdən necə qova bilərsən? Bu ev sənin üçün belə dəyərli idisə çıxıb getməyəydin. O qapını çırpıb gedəndə fikirləşməliydin ki, o qapı bir də sənin üzünə açılmayacaq. Bekargili də qabağını qatıb gətirmisən ki, sənə xəbər daşısınlar. Mənə sənin xəbərlərin qətiyyən maraqlı deyil. Yaxşı, bəs onda niyə hələ də buradasan sən? Nə oldu? Barışmaq istəyirdin. İndi niyə belə danışırsan? Niyəsini deyim, niyə? Hə, de, niyə? Onu təkcə mən yox, hamı bilir. Xəbərlərin çatıb qulağıma, xəbərim var. Biabır eləmisən bizim məhəllədə. Nədir? Belə qaldın. Cavabın yoxdur. Ay qız, məhəllədə məndən danışırlar, səndən yox.
Ona görə də bunun sənə heç bir aidiyyəti yoxdur. Yaxşı, məni qoyaq qırağa. Balalarını fikirləşmirsən, hə? Qızını fikirləşmirsən, adını fikirləşmirsən, o həssas Seyranı düşünmürsən ki, neyniyər, nə düşünər, hə? Xavər, mən bütün ömrüm boyu ancaq sizləri düşündüm. Heç biriniz heç vaxt geri dönüb bir Allahın sağ olunu da demədiniz mənə. Ha, indi özünü düşünəcəksən də. İndi məni boşayıb, qumrunu alıb bura arvad gətirəcəksən də. Tutalım ki, hə. Sonra sözün nədir? İnana bilmirəm sənə. İnan Xavər, inan. Kimi ürəyim istəyirsə, onu da gətirəcəm. Deməli, plan qurmuşdun da əvvəldən. Qədri rayona göndərib, onu orada öldürtdürüb, arvadını da arvad eləyib evə gətirəsən. Kəs səsini Xavər. Nədir? Yoxsa Qədri sən öldürtdürməmsən? Deyirəm, kəs səsini, sus! Bəsdir daha! Gizgi şeylər danışma. Çık git buradan! Çık git! Sənə heç nə demirəm. Çəkdirdiyin qədər çəkəsən. Başqa heç nə. Ay Allah, sənə çox şükür. Axır ki, evimizdə, işimizdə alət işi. Çox şükür. Gördün xalam qızını, dedi və elədi. Gətizdirdi bizi bu evə. Gərək oyla aramı mən yaxşı. Bax, az o sən elə belə jest eləyəndi. Bu boyda yaxşılıq eləmişik biz ona. Lətifə zarafat deyil, o boyda riskin altına girmişik biz. Sənə keçən dəfə dedim ki, Xavərin qatarı getdi. Sən araba bilirsən kimlə yaxınırsan? Bəbir müəllimlə, Seyranla, Fira ilə. Bitdi. Mən o Firanı görəndə, inan qutuda ilan görürəm elə bil. Az sən o ilanla aravı yaxşı elə ki, səni sancıb öldürməsin də Lətiş. Mən bunları sənə nə qədər başa salım. Boğub öldürərəm onu. Yox bir, sancacaq məni. Zəhlim gedir ondan. Ay qız, hamısı boş şeydir. Əsas bugünkü məsələni göz yaşları həll elədi. Gördün, bəs deyirdin ki, sənin ağlamağın məni düşmür, gördün? Mənim ağlamağıma Bəbir müəllim dözə bilmədi. Ürəyi dözmədi. Sən Allah. Az Bəbir sənin göz yaşları var yox, mənim göz yaşlarıma dözmədi. Sən olsa nə vaxt baxırıq ağlayırsan da. Ay bacı, yerim boş qalıb, ay bacı. Nəsdir? Ya da ki, nə tərəyirsən, mən evə girəndə başlayım. Ay bekar, evimizə çay qutarım, qənd qutarım. Ay bekar, ayaqqabım sırılıb, gətirib qutarım, ay bekar. Mən ağlamasam, sən batarsan, nə danışırsan sən? Sən Allah, mən nətər ağlayırdım. Sən ürəkdən ağlayırdın, mən yalandan. Mən uşaq vaxtı aktyor olmaq istəyirdim, böyüyəndə. Rəhmətli dədəm qoymadı ki, Allaha and olsun Lətiş, mən aktyor olsaydım, indi Oskar'ı gətirmişdim ölkəyə. Mən bu mükafatı anama, dədəmə də yox, arvadım Lətifəyə həsr edirəm. Mənim bütün uğurlarımın ponçiki. Lətifə. Ay Lətifə, hardasan? Mənim gözəl arvadım. Gəl. Oskar'ın nə qəşəyini. Görürsən? Ay. Beləyəm, değil mi?
Nətər oldun dede? Özüne geldin biraz. Ha yox, hələ də başım partlayır. Cahangir çox təbii idi. Vallahi. Mən sənə deyirəm, o zəhrimardandır, vallahi ondandır. Qarabasma verir dəsə. Yaxşıdan indi. Elə də nə bilim, deyirəm birdən keçməz bu. Qara basmalar artar. Bəlkə deyirəm, evdəkilər düzləyir, gedim reabilitasiyaya. Seyran, nə deyim valla? Amma mən tanıyan Seyran orada dözə bilməz. Sən evdə bir saat artıq qala bilmirsən. Orada dözə bilərsən. O dəqiqə yalvarasan ki, gəlin məni çıxardın burada. Onu da düzləyirsən. Neyniyim bəs? Dədə, mən sənə deyim də neynə, qurban olum sənə. Dozanı sal. Yavaş yavaş. Bəlkə elə ondan çıxdın. Yavaş yavaş. Azalda. Bir də baxarsan ki, heç istəmirsən. Daha bir dəqiqə başı mənə də yığmarsan da ki, təşkil elə, tabi. Qalacam bəbirin əlindəyim mən. Yaxşı. Yaxşı deyirsən, akşam düşən kimi yığırsan. Səhər olur. Cahangir, bəlkə yol üstü həll eləyəsən. Hələ tökülüb, səpələnib küçələrə. Öz-özünə çəki düzən bir iki oğlansan. Mən balaca qaqamsan, Sən birini. Hər şey yaxşı olacaq, keçəcək hamısı, yaxşı? Yaxşı. Səbirli ol biraz dədə. Çayını iç biraz belki ayıldın. Qumru! Nə yaxşı məhəllədə belə rahat-rahat gəzə bilirsən? Başımı aşağı salacağım heç bir hərəkətim olmayıb ona görə. Amma qonşularınız belə demir. 5 dəqiqə piyada gəzdim. Məhəllədə bəbirlə səndən danışmayan qalmadı. Allah bu söz söhbət çıxardanın hamısının bəlasını versin. Başa düşürəm. Sənin üçün böyük bir abırçılıqdır. Amma bilmək olmaz. Bəlkə sabah mənim evimə gəlin köçdün. Adın təmizləndi. Heç vaxt belə bir şey olmayacaq. Yaşayarıq, görərik. Amma boynuva al ki, mən sənə o vaxt söz dedim, sən mənə qulaq asmadın. Amma nə oldu? Olan sənə oldu. Mən sənə o vaxt dedim ki, ailəni də götür, köç get buradan. Bax, indi ərin də yanında olardı, sağ olardı. Bilmək olmaz. Bəlkə hələ sənə görə qurban getdi ərin. Yəni demək istəyirsən ki, Qədri ərin öldürüb? Mən elə söz demədim. Mənə bağışla, Qədir. Hər şeyə görə bağışla. Siz burada nə edirsiniz?
Sənin də qızdırman düşmür də. Düşmək əvəzinə daha da pisləşirsən. Dünyada ən pis şey özünü itirməkdir. O səni itirib, sən də özünü. Əsas odur ki, özünü tapasan. Aa. Bir iki gün evdə olmamışım. Hər şeyin yerini dəyişiblər. Alsın yerində də dinlə. Neynirsən burada? Neynəyəcəm? Yemək bişirirəm. Çıx, özüm eləyərəm. Sən niyə eləyirsən ki? İndiyənə qədər bəyəm sən eləyirdin, özüm bişirirəm də. Sən bişirirdin, indi mən bişirəcəm. Çıx. Xeyir ola, xeyirdir. Hə, xeyirdir. Nə bilim nə zəhər qatacaqsan sən o yeməyin içinə. Sizdən nə desən gözləmək olar. Ay qız, bu evə sən gələndən həmişə mən bişirdiyimi yemisən də, nə oldu? İndi zəhər oldu. Hə, zəhər oldu. Çıx. Bura bax. Mən bu evdə ona görə varam ki, Xavər belə istəyir. Başa düşdün? Mən heç özüm gəlmək istəmirdim. Çox mənə lazımdır. Nə danışırsan? Ona görə ağlayırdın bayaqdan. Kim ağlayırdı? Mən ağlayırdım. Külək dəymişdi gözümə, biraz gözüm sulanmışdı. Ağlayırdım. Yox bir. Bir də ki, mən səni görə pişirmirəm yemək. Bəbir müəllim üçün pişirirəm. Bizim burada olmağımızı o istəyir. O istəmir. Xavər xanıma görə razılaşdı. İndi hər nə? Axır ki, buradayıq da. Onsuz da əvvəl-axır çıxıb gedəcəksiniz buradan. Onu hələ bilmək olmaz. Kim çıxıb gedəcək bu evdən? Baxarıq kim gedəcək bu evdən. Baxarıq. Heç yemə. Onsuz da arıqtırıqsan. Biraz da yemə, arıqla öl acından. Hə, ana. Qumru, evdəsən? Hə, evdəyəm. Marketdəyəm. Nəsə lazımdır, alım gətirim. Bilmirəm, ana. Bilmirəm. Nə olub Qumru? Niyə dilxorsan? Yolda xəbəri gördüm, ona görə. Nəsə deyib elədiysən, hə? Hə, onsuz da o fürsət gəzir mənə nəsə deməyə.
Deyir Məhnət adına söz çıxıb. Bugün sabah evimə gəlin də gedərsən. Dedim heç vaxt elə bir şey ola bilməz. Elə adamlarla gərək başqa cür danışasan. Nəsə deyəndə qorxma. Ver payını. Pis olma. Qələt eləyir. Yox, yana pis olmadım. Dedi Qədir sənə qurban gedib. Qızım, o nə deməkdir? Sənə görə qurban getdi nədir? Bilmirəm. Dedim bəbir eləyib. Deyir mən elə bir söz demədim. Hər gün şübhəm daha da artır. Məsələnin axırına çıxacağam. Bu belə qalmayacaq. Yaxşı, danışarıq. Yaxşısan mı dədə? Hə, yaxşıyam. Laf yaxşı. Da girib dədənə deməyi gözümə görsəndi, gördüm, neynədim. Aparar basar dəlxaniyə səni, bəbirə nə var? Qoy oturmuş. Cahangir. Qorxuram. Deyirəm birdən təzədən gözümə görünər. Qorxmayın, qorxma, narahat olma. Amma da dediyim kimi də, Seyran dozasında. Yazıqsan bala. Da heç nə də. Ged evə, dincəl. Mən də gedim. Qayıdım işimin başına. Görüm neyniyirəm. Cahangir, Haydi. çox sağ ol. Bir gün yanımda olmuşsan, sən olmasan bilmirəm neyniyərdim. Qardaşı qeybet. Narahat olma, gel. Getdim. Ara gedir. Ged evə, başın yedi be sən. Ged evə. Burada başım xarab oldu. Hələlik. Allah'ından xamsan. Yoxsa düşmüşdük zibilə. Həmin kafeyə qayıt, işim var səninlə. Səs atırız da götürmür. Qardaş, kimsən sən? Səs atmısan, yığıram, götürmürsən. Aha. Məmməddir, bastırdığın adam. Axşamın xeyir. Əsəbdən partlayıram, Niyə? Bekargili burdadır. Hə? Burdadılar. Burada harda? Evlərindədirlər. Xavər xanım gətirdi. Anam gəlmişdi. Hə. Bekargili qoydu evə, özü də çıxdı getdi. Atan da heç nə demədi. Dedi qoy qalsınlar. Deyirəm ailət iş. Öz evimizdən başqa yalandır da. Evdilə rahat oluram, elə rahat oluram. Mən başqa yerdə qalamıram da, özün bilirsən. Hə, demə dayı, çox rahat. Şükür. Yədiz. Hər yerdə rahat adamın evidir. Əlbəttə. Bekar! Bekar!
Nə özdən gəlmisən, hə bura? Seyran! Sən demədim rədd olun buradan. Seyran! Sən nə var burada? Seyran, sakit ol, sakit ol, sakit ol. Mən demişəm, qalsınlar. Necə yəni mən demişəm? Nə tez yadından çıxdı Firaya elədikləri? Heç nə yadımdan çıxmadı amma belə məsləhətdir Seyran. Necə yəni belə məsləhətdir? Necə inanırsan bunlara? Bunlar sabah da arxamızdan iş çevirərlər bizim. Yox da heç nə eləməyəcək Seyran. Onu bilmək olmaz. Bəsdir Seyran, bəsdir dedim. Anan gətirdi onları bura, mən də razılıq verdim. Vəssalam. Razı olarsınız da. Onsuz da nə anam, nə sən. Heç vaxt bizi adam yerinə qoymadınız. Ay İslam, harda qaldın? Bir dəqiqəyə çıxmısan, itib batmısan. Hə də, buradadır, səni gözləyir. Hə, yaxşı, gəl. Ay Sultan, nə olub? Axır vaxtlar gözümə heç yaxşı dəymirsən. Qədir məsələsini başa düşdüm. Amma ondan əvvəldə yaxşı deyildin. Nə bilmək. Ülkərə görə beləsən, hə? Bəlkə unudasan onu. Deyəsən elə olacaq. Başa düşürəm. Sevgi həmişə xoşbəxtlik gətirmir ki. Mən onunla hər şey razı idim. Yaxşı günə də, pis günə də. Sağ olsun, o da mənə belə vəziyyətdə qoydu, getdi. Heç nə başa düşmürəm. Qız niyə belə elədi? Niyə belə olsun ki? Bilmirəm. Gəldi, mənə ümid verdi, sonradakı belə. Mələ, mən heç kimi özümü zorla sevdirməmişim. Əgər belə olacaqsa, özüm mənə niyə bu qədər sevdirdi ki? Sonra da çıxıb getdi. Ha? İslam'dı. Ha? Kodlamış. Sen idin mesaj yazın. Nömrəmi oradan tapsan hemen. Abi bir də qəlbi sal aşağı. He, saldım. Mən idim. Nə deyirsən? Bu ne rahatçılıqda? Kime arxayınsan sen? Yoksa quşlamısan kiməsə? Bu kafenin daimi müştəriləri çoxdur. Mənim kimi. Sağ olsunlar. Sağ olsunlar, sağ olsunlar deyəndə nə demək istəyirsən ki sən? Güya bilmirsən? Yox. Pul lazımdır. Pul mul yoxdur. İstərsən, verdim də pul. Kimə nə quşlamısansa get denən özümdən uydurmuşam. Gezdi qaqaş, gezdi. Qardaş dediyin oğlanın başına iş asanda bilmirdi, nə axırı belə olacaq? Həmən bildim sən nə istəyirsən. Ha, mən sənin kimi bir sənin neçəsini otarmışam. Ha? Gör kim gəlib, kim ilişib sənin. Al,
Ged özünə qaqqa al. Özündə qıraqda oyna biraz. Elə bu? Ala bunu da ala. Get. Get qıraqda oyna. Allah bərəkət versin. Versin, amin, get. Düş da bu. Zibilə salmaq istəyirəm mən. Mərdim azar köpüyü ağla. Axtarmaqla deyil ki. Gərək axtarasan özgəri tapır da. Hara qoydum. O deysən, o əl çəkmir. Bura bax. Elə, səni doğrudan öldürməyim. Öldürüm nədir, öldürməyim nədir? Bura bax. Əl çək məndən. Get gözümə görsənmə. Öz dostuna torba tikdin. İndi də pulu vermək istəmirsən, hə? Yaxşı eləyirəm, vermirəm. Niyə verməliyəm, vermişəm, bəsindir də. Peşman olacaqsan Cahangir. Səsini kəsək küçük. Hə, Müəllim, qızınızı deyəsən tapdıq, izinə düşmüşük. nə? Yolların çay kimi axar görəsən, üstünə yağışlar yağar görəsən, səninə yandırıb yaxar görəsən, özü öz külündən dirilən adam. Qəlbini səmaya aça bilərsən, içindən min işıq saça bilərsən, nə qədər bacarsan qaça bilərsən, günahın əlindən dirilən adam. Sıyrılıb hər dəfə günah səsindən, qurtuldub xəyanət qəhqəhəsindən, hansısa bəstəkar zümzüməsindən, bir şair dilindən dirilən adam. Keçər gecələrin kədərlə birgə, ümidin yaranar qəhərlə birgə, oyanıb qalxarsan səhərlə birgə, günəşin içindən dirilən adam.
verilən adam